Dünyaca məşhur HSBC bank ətrafında qalmaqal daha da böyüyüb, müştərilərinin məlumatlarının internetə sızmasından sonra indi də bankın vergidən yayınmaqda vasitəçi olduğu iddia edilir. Artıq Britaniya hökuməti məsələyə qarışıb, bu, bankçılıq tarixinin ən qalmaqallı skandallarından birinə çevrilməkdədir. Böyük Britaniya hökuməti HSBC Bankın İsveçrə bölməsində baş verən fırıldaqçılıq faktlarını araşdıracaq. Fırıldaqçılıq isə ondan ibarətdir ki, bank zəngin müştərilərinin əmanətlərə görə vergi ödəməkdən yayınmasına kömək edib. Fırıldaqçılığın ümumi həcminin 180 milyard avro olduğu bildirilir. Bankın özü də rəsmi qurumlarla əməkdaşlıq etdiyini, ciddi yoxlamalar aparıldığını açıqlayıb. Bu məsələni Swiss Leak portalının jurnalistləri üzə çıxarıb. Onlar bankın müştəriləri haqqında məlumatları internetdə sərc etdikdən sonra məşhur insanların, dövlət adamları, hətta qatı cinayətkarların da bu bankda hesabı olduğu, amma onların vergi ödəmədiyi üzə çıxıb. Qanun pozuntularının baş verdiyi zaman bankın rəhbəri olmuş, sonradan isə Cameron kabinetində nazir postu tutmuş Stefan Green isə ittihamları şərh etməyib. İddialara görə məxfi informasiyaları bankın keçmiş əməkdaşı fransalı Hervé Falciani mediaya ötürüb, söhbət 100 mindən artıq müştəri haqqında məlumatlardan gedir. Swiss Leak yazır ki, HSBC-də 14 Azərbaycanlının 17 bank hesabı, bu hesablarda isə 3,8 milyon dollar vəsaiti var. Təkcə bir nəfərin hesabında olan pul 1,6 milyon dollardır. Azərbaycandan olan müştərilərin kimliyi açıqlanmır, amma siyahıda İordaniya, Mərakeş kralları, məşhur idmançılar, aktyorların adına rast gəlmək mümkündür. Britaniyanın 150 illik tarixə malik bankı olan HSBC bugün dünyanın 74 ölkəsində 50 milyon müştəriyə xidmət göstərir. Bundan əvvəl də bankın adı bir neçə qalmaqalda hallanıb.